Salam, dəyərli kanal izləyicilərimiz. Sizə Masazırda Duz Gölünün yanında inşa edilmiş Rahat Nəfəs yaşayış kompleksində 8 mərtəbəli binanın 6-cı mərtəbəsində sahəsi 64 kvadrat metr olan 2 otaqlı, çox zövqlü, çox gözəl təmirli bir mənzili təqdim edirəm. Mənzilin çəkilişini biz qonaq otağından başladıq, dəyərli izləyicilər. Mənzilin təmirində bütün materiallar keyfiyyətli, bütün əşyalar bahalı və dəyərli əşyalarla birlikdə satılır mənzil. Mənzilimizin qonaq otağıdır. Çox huzur verici bir mənzildir. Çox səliqəli, hər incə detala bu təmir zamanı nəzarət olunub. Mənzilimizin qonaq otağıdır. Çəkilişi davam edirik dəhlizdən. Dəhliz hissəsidir. Dəhliz hissə istipolla təchiz olunub. Dəhliz hissə, mətbəx, sanitar qovşağı istipolla təchiz olunub. Dəhlizdə qardırob var. Ana, bizim dəhlizimizdir. Qaz, işıq, su, lift daimidir. Binaların 50%-nə çıxarış verilib. Kompleksdə ümumilikdə çıxarış var. Bura mənzilimizin yataq otağıdır. Dəyərli izləyicilər, həqiqətən çox gözəl mənzildir. Rahat mənzildir. Mənzilin sahəsi içdən içə hesablanır birinci növbədə. Mənzilin daxili divarları, çöl divara şirkət tərəfindən evin sahəsinə qatılmayıb. Qonaq yataq otağından eyvana çıxış var. Eyvan cam balkonla bağlanıb. Ümumi eyvanı mən sizə mətbəxin çıxışında göstərəcəm. Keçid alırıq mənzilimizin sanitar qovşağına. Mənzilimizin sanitar qovşağıdır. Dəyərli izləyicilər, mənzil haqqında çox danışmaq olar. Həqiqətən də çox gözəl mənzil. Çox danışmaq olar. Mən danışmayacağım, videonun çəkilişində hər şeyi özünüz görürsünüz. Keçid alırıq mənzilimizin mətbəx hissəsinə. Burada mənzilimizin mətbəxidir. Mətbəx mebeli boydan boya yığılıb tavana qədər. Eyvandan da mətbəxə çıxış, yataq otağından da çıxış var, mətbəxdən də çıxış var. İstilik sistemi kombidir. Ətraflı məlumatı dəyərli izləyicilər telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı da nəzərdən çıxarmayın.